Salam, hər vaxtınız xeyir olsun. Satışaq yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot yarım torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi evin kupçasıdır, kanalizasiya sistemi mərkəzidir. Həyətə 2-3 maşın rahatlıqla daxil olar, həyətdə əlavə olaraq qarajı da var. Ev yerləşir Sabunçu rayon Zabrat 1 qəsəbəsində, giriş hissədədir. Mərkəzi yoldan 100 metr məsafədədir, yaxınlığında 192 nömrəli məktəb var. Ətrafda qeyd etdiyim kimi tam yaşayışdır. Daxil olaq evə. Bura evin giriş hissəsi. Sol tərəfdə girişdə mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Hamam və sanitar qovşu ikisi birlikdə. Bura evin qonaq otağı, qonaq otağından da digər otaqlara paylanılır. Qiyməti 92 min manat, real alıcıya indirim mümkündür. Qonaq otağından solda bir otaq. Evin arxa hissəsində də həyət yanı sahəsi var. Qonaq otağından sağ tərəfdə isə İkinci otaq, bu otaqdan da digər otağa keçid var. Və buradan da evin arxasına keçid var. Və burada evin arxa hissəsi. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində mərkəzi yola və 192 nömrəli məktəbə yaxın məsafədə 3 sot yarım torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi kupçadır, evin kupçasıdır, kanalizasiya sistemi mərkəzidir, qazı, suyu, ışığı daimidir. Qiyməti 92 min manat, real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.